Bu gün Tariq Kərimli Milli Məclisin İnsan Hüquqları Komitəsinin iclasında siz də orada olmusunuz. Özəf etmirəm. Tariq Kərimli maraqlı bir məlumat verir. Baxıram tamaşaçılarımız da bundan maraqlanır ki, bəzi deputatlar müharibəyə getmək istəyibdi. Bu gün radikal müxalifət və xahişdəki sapı özümüzdən olan baltlar deputatlar da təqdirdilər. Niyə təqdir edirsiniz? Mən bildiyim qədərlə vətən müharibəsində 2 deputat Siyavuş Novruzov və Novruz Aslan cəfəyə könüllü yollanmaq üçün müraciət edib, amma yaş amili nəzərə alınaraq Onlara cəfpəyə yollamayıblar deyək ki, Tariq Ələmli ilə əlavə edib. Hazırbəsizin bu barədə məlumatınız var? Elə bilinc mən müraciət elədim onda Müdafiə Nazirliyinə ki, mən tab komandiri olmuşam Hı -hı. və bölgəni də yaxşı tanıyıram. Hansı şərtlər altında olsa, mən müharibəyə getməyə hazıram. Hı -hı. Yəni indi bu yaşa görə məni yarda ehtiyac duyulmuyubsa, çağırmırsa, gedib özüm silah götürüb ordan hansı cəfpədən girib orada döyüşə bilərəm. Hı -hı. Yəni demək səmodur ki, yəni əlbəttə indi O deyirlər, bu dəftatlardan kim ə, əziyyət çəkib, kim oldu. Bu, Kimin övladı Səh, deyə. Tamam, mən, mən indi onu paylaşanda deyirlər, niyə paylaşdır? Mən əslində bunu paylaşıram ki, bu Səddət Mehbaliyev, demək qardaşı Qaraqaxı ağ savaşında şəhid oldu. Bütün beş qohumu Qaraqax savaşında yaxın əzizə şəhid olub. Özü də Həmkar Federasiyanın sədridir bəlkə bir 300 ailəyə 18 yaşına şəhid ailəsi 18 yaşına çatana qədər olaraq müavinətini verir, onlara pulu ödəyür. Hamsını himayəyə götürübdü. Ə bir haqqı deyəndə, insanın haqqını vurmaq olmasaq, insanların birsəs hamı özünə aid olan sahədə bir az azıcık fədakarlıq eləsə, bunu qiymətləndirmək lazımdır. Yəni mən o, o sənədləri tanış olanda dəhşətə gəldim ki, siz təsəvvür edin ki, nə qədər böyük vəsait eləyir, amma əsirgəmədən onu ə demə o şəhid ailələrin hamısını 18 yaş tamam olana qədər 300 ailəni hələ hamısıyla da ayrı-ayrı da yardımları da ayrı-ayrı edir. Vaxtında hər ay ildə 2 dəfə, 3 dəfə, 4 dəfə bunu edir. Ha bunu indi bu həm də qəş şeydir, ən azı müalibədə şəhid olur. Sən də orada yazırsan ki, bölücülük edirsən. Ha bunların niyə bu öldümür olmur? Özün yazan hamısında hamısı tülkü kimi gizlənənlərdir. Onu yazanlar qorxaqlar və gizlənənlərdir özün şəhidizadı yoxdur. Şəhid ailəsi o sözü işlətmir, qürurla danışır. Qazi ailəsi o sözü işlətmir. Hamısı qürurla danışır, amma qalan nə edir? Cizlənənlər Facebook arxasında rahatdır axı. Bu sözü yazmaq rahatdır. Araşdırırsan baxırsan ki, bu heç özü əskeriyə getməyib. Mənə bəzən görsən ki, hücum çəkirlər falan əgər heç bir axırın məcbur olsan təvazökarlıqdan çıxsa adam bu döyüş bölgəsində 2 il il yarım vətənin ən yaxın səngərində bütün günə ermənilə yüzə dayanıb müşahidə Necə oldu? Sən məndən özün bir hərbi xidmət keçməmişəm, məni ittiham edirsən. İki dəfə hərbi xidmət keçmiş adamı ittiham edirsən. Cessəm falan şeyi niyə vətənpərvərlik nazıdır? Yəni bu hmm. külüç doğrudur axı. Sadəcə bəzən çox həssas məqamlarda, tutaq ki, ölkə üçün, vətən üçün həssas məqamda bəzən parlamentdə deputatlar danışmırlar. Bir çox hallarda bu da qiymətləndirilir ki, yəqin icazə yoxdur ona görə danışmırlar. O yəqin qıcıq doğrudur. Bəzi danışan ondan məndən çox danışanlar. Hətta bütün müzakirələr keçirilir, bəlkə ondan bağlıdır da. Bu adamlar nə bu adamlar kimi söylədilər. Daha çox danışanımız öldü, susdurmaq istəyirlər. Əslində bunların ürəyindən deyir ki, deputatlar danışsın. Ürəyindən deyil də çoxsuna. Bunlara nə lazımdır? Bunlar danışmaq lazımdır ki, bunlar bəhanə lazımdır. Yox deputatlardan hansı problem var? Bəzən deyirlər, üstümüzə gələn deyirəm götürüm videolara baxın. Hansı sosial problem varsa bir-bir çıxardım, hamısı ilə bağlı çıxışımız var. Parlamentdə hamsını biz deyirik, dilə gətiririk. Am adam niyə sərtür? Adamda, bir, fo Ləqin, Adamda bir fobiya var ki, fobiya var ki. Məsələn, mən deputat olmasam mənim yerimə bu oturmalı idi. Və salam, bunun xəstəliyi odur ki, sən niyə ordasan, mən burdayam. Və bu tualet şeydə həyatdı. <laughs>